Okumuramasan obunun bu el rengli çapı Yoshiwara zövk bölgəsində qarşılaşabiləcəyiniz personajlar qrupunu təsvir edir. Aletlərini çalan və dəmir boruların arxasında tütün çəkən qadınları, DNA-ya söykənib Şamisen musiqisinə qulaq asan heyran edici şalvarlı hakama adlı yaşlı adamı, çömbəlmiş alverçini onun təklif etdiyi nəyisə sifariş edən qadını görürsünüz və sonra da ön planda uyğun paltarlı iki qulluqçusunun baş çəkdiyi yüksək rütbəli gözəl qadının təsvirini görə bilərsiniz. Onun xalatındakı işarələr, qara fonun üzərindəki ağ naxışlar klasik Çin xəttatlıq sürtmələrinə istinad edir. Qısacası, satış məqsədli intim, əlaqəyə yüksək səviyyəli dad qatmaq istəyir. Aşağıdakı səbət papağı geyinən, balaca alverçi kiçik pambuq borularına salınan, balaca açılıb bağlanan şəkillər satır. Müəyyən yerindən darta bilərsən və qərb cənnətinin buddasının şəkili üzə çıxacaq. Həmçin, kimliyini saman otu və səbət papağı altında gizlətməyə çalışan, belində uzun və qısa qılıncı ilə fərqləndirilə bilən samuray var. Bu praktika 1615-1868 arası Edo dövrünün hökumətinin fərman verdiyi ziddiyyətli sosial qaydaları əks etdirir. Şoqunatın qeyri-müəyyən davranışına əsasən zövq bölgələrinə getmək olar, lakin tez-tez olmaz, xəbərçilik etmək olmaz, problem yaratmaq olmaz.